Salam əziz tamaşaçılar, xoş gördük hər birizi. Əziz tamaşaçılar, buyurun baxın, 127 baş təmiz qaradolaq sortu qoyunlar satılır. 65 başı balalıdır. 65 baş balalıdan 21 başı ekiz balalıdır, hörmətli tamaşaçılar. 21 başı ekiz balalıdır. Təmiz qaradolaq sortu. Qan qaradolaq sortu. Videoya axıra qədər baxın. Heyvan nə olduğunu özünüz də görəsiniz. Buyurun baxın, maşallah olsun. Hərəsi bir danadır, hörmətli izləyicilər, hörmətli tamaşaçılar. Hərəsi bir danadır. Maşallah olsun. Yəni bu heyvan kimə qismət olacaq? Allah dönə-dönə xeyrin versin. Yəni heyvan super heyvandır da, super. Buyurun baxın. İçində elə qoçlar var ki, yəni dana kimi. 3 dənə içində qoç var, dana kimi. Buyurun baxın. Yəni heç ana qoyunlar da qoçdan zəif deyil ha, hörmətli tamaşaçılar. Maşallah olsun. Videoya axıra qədər baxın. Hal-hazırda gördüyünüz balalılardır. Boğazlarını da çəkib sizlər üçün bu videonun sonunda göstərəcəyik. Videoya axıra qədər baxın. Heyvan nə olduğunu özünüz də görəsiniz. Təmiz qaradolaq sortu heyvanlardır. O deyirləri mən hardan tapa bilərəm təmiz qaradolaq sortu. Bax, bu heyvandır. Kimə nə qədər lazımdırsa buyursun, əlaqə saxlasın. Heyvan Ağcabədi rayonundadır. Biznesi qaradolağın məskəni Ağcabədi rayonudur. Heyvan bugün çıxıb satdığa. Kimə nə qədər lazımsa buyursun, zəng eləsin. Gəlsin, bax, bu gözəl heyvanlardan əldə eləsin. Maşallah olsun. Quzuları da görsünüz, 15-20 günlükdə yanında quzular var. Bunların quzuları tez yekəlir, hörmətli tamaşaçılar. Bunların quzuları 3 aylığında adasa 20 kilo, 22 kilo ət verir. Görün, nədir, nə heyvanlar da, maşallah olsun. Heyvanlar uzun, caydaq, yaraşıqlı, dəbə qulaq. Təmiz qaradolaq sordu. Bax, gördüyünüz bunlarda, hörmətli tamaşaçılar, boğazlardır. Boğaz heyvanlardır. Birinci, ikinci qarnı, yaşlı heyvan yoxdur içində. Buyurun, baxın. Maşallah olsun, heyvanlara baxın da. Heyvanlar göz qabağında. Allah kim alacaqsa, Allah dönə-dənə xeyrim versin. Mən istəyərdim belə heyvanlar bir qapıya qismət olsun, bir qardaşa qismət olsun inşallah. Danadılar, dana. Maşallah olsun. Hərəsi bir durna, hərəsi bir gözəllik, hərəsi bir dana. Baxın da. Super, super. Bunlar boğazlarıdır. Video diqqətlə baxın. Heyvan nə olduğunu görəsiniz inşallah. Boğazları. 127 baş heyvandır. 65-i balalıdır. 21 başı ekiz balalıdır. 90-a yaxın içində quzu var. Bunlar da boğazlardır, hörmətli izləyicilər. Bax da, gör nədir də nə. Kanalımıza da abunə olub, videolarımızı bəyənməyi unutmayın. Kim almaq istəyirsə zəng elə.